Yeri inamla geri, Azərbaycan əsgəri. Yolundan dönmə geri, Azərbaycan əsgəri. Yeri ayaq səsindən, qoy səngərlər titrəsin. Koroğlu mərəsindən, düşmənlərin büdrəsin. Sən odlar diyarının, ot püskürən nəfəsi. Sən ellər vüqarının, son ümidi həvəsi. Çək qından qılıncını, cəm et cəsarətini. Topla əskər gücünü, göstər şücayətini. Sən Babəklər yurdunun əyilməz övladısan, sən müstəqil ordunun şərəfisən adısan. Qoru öz torpağını, caynağından zamanın, uca tut bayrağını, şanlı Azərbaycanın.